Təbib sədri vətəndaşlara müraciət edib. Seçdiyimiz inaktiv vaksinlərin əlavə təsiri azdır. Əlavə təsirlər baş ağrısı, yüngül qızdırma və bəzən də halsızlıq ola bilər. Hər bir şəxs vaksindən sonra 30 dəqiqə müşahidə altında saxlanılır. Eyni zamanda əks təsirlər barədə onlara verilən məlumat kitabçasından istifadə etməklə ərazi üzrə poliklinikalarına müraciət edə bilərlər. Sosial şəbəkələrdə təbib adından yayılan yalan məlumatlara inanmayın deyə Ramin Bayramlı bildirib. Qeyd edək ki, bir müddət öncə sosial şəbəkələrdə vaksinin bəzi əks göstərişləri olacağı barədə məlumat yayılıb. Bunların arasında vaksinin insan ölümünə səbəb ola biləcəyi barədə də məlumat paylaşılmışdı.